tarixi abidələrlə zəngin olan Şamaxıda 12-13-cü əsrin yadigarları daha çoxdur. Ancaq onların zamanında araşdırılmaması böyük tarixi faktları itibata salır. Onlardan biri də Ucqar Göylər kəndində yerləşən qədim Pimərdəkan xanəgahıdır. Dəniz səviyyəsindən 400 metr yüksəklikdə kəndin mərkəzində yerləşən xanəgaha türbə, qədim qəbristanlıq, karvansara kompleksi, pir bulağı daxildir. Türbə 13-cü əsrə, digərləri isə 12-ci əsrə aiddir. Ölkə əhəmiyyətli abidə adını alan bu xanəgahda tam araşdırma aparılmadığından haqqında məlumatlar olduqca azdır. Xanəgah abidəsi geniş şəkildə araşdırılmalıdır ki, tarix üçün böyük faktlar üzə çıxsın. Onun araşdırılması isə yerli turistlərlə yanaşı əcnəbilərin də tarixi abidəyə axınını təmin edəcək. Bu qarşısında dayandığımız bu türbə Göylər kəndində yerləşir. 400 şəklində inşa olunmuş bir türbədir. Türbədə iki əsas kitabı var, bərkidilib türbəyə. Bu kitabələrdən birində türbənin kimə məxsus olması, digərində isə kim tərəfindən inşa olunması öz əksini tapıb. Bu birinci kitabıya əsasən, özdə bu kitabələrin hər ikisi sülh xəttində yazılmış kitabələrdir və görkəmli tarixçi, epiqraf Məşədi xanım Neymətova tərəfindən oxunmuşdur. Və bu kitabələrin birincisində yazılır ki, burada bu türbə Tahir Tac Mədəkanı İbni Əliyə məxsusdur. Və tarixi araşdırmalar göstərir ki, bu şəxs Cənubi Azərbaycanın Mədək ərazisindən gəlmiş bu əraziyə. Amma bizim subyektiv fikrimizə görə bu şəxs heç də gəlmə deyil. Çünki gəlmə qəbri üzərində belə bir türbənin inşa olunması bizə elə gəlir ki, qeyri-mümkündür. Çünki bu şəxs sözsüz ki, bu ərazilərdə böyük hörmətə malik bir şəxs olmuşdur ki, Şirvanşahın özü öz xərcinə belə bir türbə inşa etdirmişdir. İkinci kitabənin əsas məzmunu isə bu türbəni inşa etdirən haqqındadır ki, bu türbə Şirvanşah 1. Fərruxzad İbn 3. Mənüçöhrə aiddir, onun tərəfindən inşa olunmuşdur. Və zaman zaman bu türbəyə nəinki yerli cəmaat, o cümlədən qonşu cəmaatlar və Respublikanın müxtəlif ərazilərindən zaman zaman buraya ibadətə gələnlər olub, buraya ziyarətə gələnlər olub və deyilənlərə görə bu türbədən, yəni bu şəxsin şəxsdən şəfa tapanlar da çoxdur. Ümumiyyətlə Göylər ərazisi elə bir Göylər kəndi elə bir coğrafi mövqedə yerləşir ki, bu qədimdən şimaldan cənuba gedən böyük karvan yolunun üzərində yerləşir. Və bu karvan yolunun üzərində yerləşdiyinə görə də bu türbənin ətrafında türbədən bir qədər sonralar 13-cü əsrə aid edilən karvansara binası və körpü, bu ərazidə olan dərədə yerləşən körpü və xüsusi bulaq da bu ərazidə salınmışdır. Ki və bu da sözsüz ki, bu türbənin əhəmiyyətini daha da artırıb. Ümumiyyətlə Göylər ərazisində bu abidədən başqa bir sıra pirlər var. Bu pirlərdən Pir Hümbət, Pir Baba Hacı, bu inzibati ərazi vahidinə daxil olan Çöy Göylər ərazisində Pirə Bağdat və s. kimi belə pirlər də vardır. Ümumiyyətlə bu pirlərin Göylər ərazisində araşdırılması çox sonralar başlamış, 70-ci illərdən başlamış bu araşdırmalara, öyrənilməsinə bu pirlərin. Əsas da bu pirlərin öyrənilməsi Akademiyanın Arxeoloji Şöbəsinin görkəmli alim, yerlimiz, tarix elmləri doktoru, arxeoloq Aləm Nuriyev tərəfindən tədqiq olunmuşdur.